Teaser görüntülərdən sonra Mercedes AMG GT-R bu dəfə rəsmi olaraq təqdim edilib. Yeni flagman GTS-ə nisbətən 90 kg arıqlayıb. 1554 kg çəkiyə malik modelin güc sisteminə 4 litrlik turbomotor cavab verdi. Onun at gücü isə 577-yə bərabərdir. Bu da əvvəlkindən 74 at gücü çoxdur. Yer gəlmişkən güc 7 pilləli avtomatik sürət qutusu vasitəsilə arxa təkərlər ötürülür. Avtomobil 3.5 saniyəyə 96 km/saat sürət yığır. Maksimal sürət isə saatda 318 km təşkil edir. Mercedes AMG GT-R-ın kuzovu xüsusi yaşıl rənglə boyadılıb. Kuzovun yeni komponentləri ona daha agresiv görünüş bəxş edir. Almanlar əyləci gücləndirib, egzoz sistemi və sükan idarə etməsini optimallaşdırıb, eyni zamanda ictimai yollarla yanaşı yarış karakterli yollarda da tətbiq edilə bilən təkər dəsti təklif edirlər. Salonda üzlüyü Napa dərisindən olan AMG oturacaqlara və bir sıra kosmetik dəyişikliklər peyda olub. Mercedes AMG GT-R 2018-ci ildə Amerika Birləşmiş Ştatlarında satışa çıxarılacaq. Başqa məlumat isə yoxdur. Hollandiyalı arxitektor Jan-Jaap Renzenaars unikal 3D printerin köməyi ilə ev yaratmaq niyyətindədir. Landscape House adlanan bina başlanğıcsız və sonsuz və Möbius lenti formasında olacaq. Sahəsi 1100 kvadratmetr olan yaşayış evi çap etməyi planlaşdırır. Güclü D-Shape printeri konstruksiyanı qat-qat çap edəcək. Hər qat 5-10 mm qalınlığa malik olacaq. Bu cihaz adi printer kimi çalışır. Ancaq mürəkkəb və kağız əvəzinə printer qum və mayədən istifadə edir. Aparatın təxmin uzunluğu 2 metrdir və Amsterdamın saxlancılarından birində qurulub. Hazırda tərtibatçılar onun final sınaqlarını keçirirlər. Arxitektor ümid edir ki, gələcəkdə yeni bina sərgilər üçün sahə kimi istifadə olunacaq. Çexiyanın Škoda şirkətində staj keçən bir qrup tələbə iki qapılı konseptual hatchback hazırlayıblar. Atero adlı avtomobilin ərsiyə gəlməsinə yarım il vaxt sərf olunur. Layihə üzərində 26 tələbə işləyib. Modelin uzunluğu 4 metr 30 cm-dir. Dizayn isə Rapid Spaceback modelini xatırladır. Orta dirəklər bir qədər arxaya çəkilib. Arxa dirəklərin əyintisi isə indi daha çox nəzərə çarpır. Avtomobil 1.4 litrlik 125 at güclü benzin mühərriklə təchiz olunub. Agregat 7 pilləli DSG sürət qutusu ilə işləyir.